Salam. Artık bir haftadır ki Super Castingler bitti. 12 yarın finalçımız var. Biz onları Avropa ülkelerinin birine yollamışıq. Hal-hazırda isə ağır məşq prosesi gelir. Bilirsiniz niyə? Sizi təəccübləndirmələr üçün. Super Casting bitər bitməz 12 yarım finalçı yol hazırlığına başladı. Bizim layihənin təşkilatçısı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi ölkənin ən yaxşı ifaçılarını toplayıb onlar üçün böyük səhnənin yolunu açdı. İndi onlar gecə gündüz çalışıb gərgin əməkləri sayəsində səslərini, vokal üslublarını və səhnə obrazlarını mükəmməl səviyyədə qaldırmalıdırlar. Bütün iştirakçılar Avropa ölkələrindən birinə yola düşdülər. Onlar burada ən yaxşı rejissorların, xoreografların, pedagogların, musiqiçilərin rəhbərliyi altında özlərinin ilk böyük sınavlarına ciddi şəkildə hazırlaşırlar. Onların hər biri üçün bu çıxışlar hansı nəticələr verəcək? Bunu bir qədər sonra biləcəyik. Hələlik isə böyük səhnə şousunun qəhrəmanları naməlum bir yolun yolçularıdır. Və onlar Avropanın şov biznes aləminə ilk addımlarını atmağa hazırlaşırlar. İştirakçılar hələ böyük səhnəyə çıxmayıblar, artıq mahnıya görə mübahisələri düşür. İki iştirakçı eyni mahnını oxuyacaqlar. Görəsən Günay ilə Valeriya niyə görə eyni mahnını seçiblər? Günay Mirbabayeva ailədə yeganə peşəkar musiqiçidir. O, konservatoriyanın vokal sinfini bitirib. Amma tamaşaçılar müğənni Günayı deyil, onun məşhur qardaşı Mir Yusifi tanıyır. Bizim evdə həmişə musiqi səslənibdir. İnşallah Günay böyük səhnəyə çıxsın, uğurlar olsun ona. Biz də baxaq, fəxr eləyəm. Uğurlar. Günay kiçik yaşlarından ulduz olmağa üstündə. Mən özümü bir çox musiqi üslublarında sınamışam və hal-hazırda cazda özümü sınayıram və inanıram ki, böyük səhnə mənə dəstəkləyəcək və mənə yardımcı olacaq. Çox xahiş edirəm Günayı buradan götürün. Çünki doğrudan da bezdirib bizi burada. Yəni gündə bir lirik mahını, gündə bir lirik mahını, jötəyim, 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 artıq bezmişim doğrudan. Çox sağ olun buna görə. Amma nə də olsa, mən öz bacımı çox sevirim, çox sevirəm və inanıram ki, bacım birinci yer tutacaq hər halda. Layihədə iştirakının elə ilk günlərindən Günay tamaşaçıların, hətta şovdakı həmkarlarının da haqsız tənqidləri ilə üzləşdi. Çoxları belə hesab edirdi ki, Günay bu müsabiqədə kiminsə yerini tutub. Düşünürlər ki, onun kariyerasına məşhur qardaşı kömək edir. Mən çox təəssüf edirəm ki, çoxları məni burada ciddi olaraq qəbul etmirlər və hesab edirlər ki, mən bura qardaşımın Mirüsifin adı ilə, köməli ilə düşmüşəm. Bu mənə çox təəccübləndirdi və gözləmədiyin insanlardan bu sözləri eşitdim. Mahnı seçimində Günayın heç bir tərəddüd olmadı. O, məşhur müğənni Lara Fabianın mahnısını seçdi. Unutma ki, tamaşaçıları təəccübləndirməyə və mahnıda gözəl bir hekayə danışmaq üçün sənin səhnədə yalnız 2 dəqiqə vaxtın olacaq. Son vaxtlar fransız dilinə üstünlük verirəm və ifa etdiyim mahnı fransız dilində olacaq. Amma məşqlər başlayanda məlum oldu ki, bu mahnını bir başqa iştirakçı da ifa edəcək. Müsabiqəmizin ən beynəlmiləl iştirakçısı Valeriya. Onun ailəsində bir neçə millətin nümayəndələri var. Mənim köküm İrana gedir. 20-ci illərdə babam Bakıya gəlib və burada qalıb. Valeriya isə yarı Ukraynalıdır. Amma Valeriyaya görə musiqinin milli mənsubiyyəti yoxdur.
Musiqinin dili bütün zamanlarda, bütün millətlər üçün eynidir. Musiqi mənim damarımda axan qandır. Valeriya üçün bugün Azərbaycandan kənarda olmaq çox çətindir. Çünki sevdiyi adam ondan uzaqdadır. Amma o bilir ki, bütün yaxınları kimi o da onun uğurunu gözləyir. D'autres façons à s'occuper, quelques clans de verre. Seçdiyim ilk mahnını dəyişməli oldum. Çünki ayrı bir iştirakçımız da bu mahnı ifa edirdi. İkinci mahnını seçəndən bir müddət sonra mənə dedilər ki, bu mahnıdan ayrı bir iştirakçı ifa edir. Bu xəbər mənə biraz ağır gəldi, amma mən öz qərarımdan dönmədim və mahnımı dəyişmədim. Belə bir hal mənim üçün daha əlverişli oldu və mən özümdən əminəm. Ki, bizi şovunun finalında çox gərgin bir mübarizə gözləyir. Hər iki iştirakçı özünə və gücünə güvənir. Və bu mübarizədə güzəşt olmayacaq. Və bu çıxış mənim üçün çox önəmlidir, çünki bu bir başlanğıcdır. Və bu layihəyə mən bir günlük yox, uzun bir müddət üçün gəlmişəm. Seçim turunda super kastingdə hamı məni dəstəkləyirdi, bəndi və ayaq üstə alqışlayırdılar. Və bu mənə çox şey sübut etdim. Məni maraqlandırmır ki, kimisə yaxşı tanışlar, qohumları var. Mən özümü mən olaraq göstərəcəm, hər şey özümdə. Bir cümlə nay olacaq. This is beautiful, okay? Bu, hər şey qəşəngdir. Mən bunu artıq bilirəm. Sən də bilirsən. Bəs bilirsən bizə nə lazımdır? Sənin ürəyinin içini görmək istəyirəm. This, the heart, okay? Cəbrail ailəsini tərk etdi. Amma bizim Cəbrail haqqında bu sözləri demək olmaz. O gecələr yatmır və ailəsi üçün çox darıxdığını deyir. Görəsən, ona verilən tapşırıqları ailəsinin dəstəyi olmadan yerli yetirə biləcəkmi? Cəbrail musiqi məktəbində akordeon ifaçılığı sinfində təhsil alıb. Sonradan həyatını tip sahəsi ilə bağlamaq qərarına gəlsə də, musiqidən ayrıla bilməyib. Mən uzun müddət psixiatr işləmişəm, stomatolog işləmişəm, yəni tip sahəsində işləmişəm. Amma illər keçdikcə başa düşmüşəm ki, yox, mənim daxilimdən musiqiyə daha çox üstünlük verir daxilim. Ona görə də keçmişəm müğənniliyə, hər bir şey atmışam. Yəni, tibbi tam qoymuşam bir qırağa, bu işlə məşğulam. Amma ən mühüm peşə ona görə ata ola bilmək peşəsidir. Onun iki kiçik evladı, Tamerlan və Sibel, atalarının yolunu səbirsizliklə gözləyirlər. Uşağdan Cəbrail onunkiyə düşdü. Bu müsabiqə iştirak edəcək. Amma mənim üçün bu çox çətin olacaq. Evdə tək olacam uşaqlarla. O mənə çox kömək elədi. Uşaqları bağçaya aparır, mənə kömək eləyir. Cəbrail üçün ailə həyatda hər şeydən üstündür. Bu şovda iştirak etməkdə onun bir məqsədi var. Ailəsinin gələcəyini təmin etməkdir. Çalışıram ki, şəkil vasitəsilə, internet vasitəsilə, zəng vasitəsilə necəsə görüm. Amma yenə də bu kifayət deyil. Çünki mən öyrəşmişəm ki, hər gün saat 8-də durub oğlumu, məsəl üçün, bağçıya aparam. Düzdür, evdə olanda bunu çox belə istəmədən eləyirəm. Amma durandan sonra uşağın sevincin, gülünşün görürsən, aparsan, qorsan onu bağçıya. Məsəl üçün, qızım balaca dələ bağçıya getmir.
O bir de görsen gelir soskasıyla ki baba bunu yuyur. Bu hisler her zaman gözün kabağına gelir. Bu sahneler adam doğrudan da kövrəlir. Cəbrayılın narahatlığı təkcə ailəsiylə bağlı deyil. O ingilis dilini bilmir. Böyük səhnənin iştirakçıları isə mütləq populyar xarici mahnılar oxumalıdırlar. Nəqarətin üzərində çox çalış. Çünki bizim səninlə yadda qalan kulminasiyamız olmayacaq. Ona görə də nəqarət parlaq və emosional olmalıdır. Yəni daha çox xasiyyətin üzərində işləməliyik. Çünki səndə göstərməyə nəsə var. Sən güclü iştirakçısan. Yaddaşla bazı problemlərim olub. Ona görə də ingilis dilini yəni danışa bilmirəm, öyrənə bilmirəm. Amma sırf məsəl üçün hansısa bir mahnıdsa ingilis dilində onu məcburən öyrənirəm. Dəfələrlə oxuyandan sonra yadımda qalır. Və oxuyuram. Düzdür, indiki mahnı bir balaca çətinlik çəkirəm. İndi görüm səhnədə necə o ifa edəcəm. Mətn problemi Cəbrayılda özünə inamsızlıq yaradır. O bilir ki, Münsiflər heyəti ifaçının çıxışını, səhnə obrazını kompleks şəkildə qiymətləndirir. Rəqabət isə çox güclüdür. Səhnə görünüşü ilə, mahnısı ilə özümə rəqib hesab edirəm Aysel Babayevanı və vokal tərəfindən Səidə Əliyevanı. Amma mənim ən böyük rəqibim, əlbəttə ki, hər səhər mən güzgüyə baxanda mən onu orada görürəm və ona deyirəm ki, mən sənə qalib gələcəm. Səidə böyük səhnəyə çıxar-çıxmaz Bakıdan bəd bir xəbər aldı. Çox sevdiyi babası dünyasını tərk etdi. Özünü güclə ələ alan Səidəni böyük bir məsuliyyət gözləyir. O ilk səhnəsini babasına həsr edəcək. Səidə öz məqsədlərinə kiçik, amma inamlı addımlarla getməyə çalışır. O inanır ki, bu layihə ona dünyaya çıxmağa imkan verəcək. Mən oxumağı 6 yaşımdan başladım. Mən özüm üçün üzüm-üzümə edəndə valideynlər məni qulaq astılar qapıdan və ondan bəri məni dəstəklədilər. İlk böyük miqyaslı yarışma mənim üçün böyük səhnə oldu. Bu mənim üçün ən böyük yarışmadır və mən birinci dəfədir ki, Azərbaycandan, öz vətənimdən kənara çıxıram tək başına. Və əminəm ki, inşallah oradan üçüncü yeri qazanaraq qayıdacam öz vətənimə. Oxumaqdan başqa, Səidə saç düzümü sənəti ilə də maraqlanır və dostlarına gözəl formalı saç düzümləri təklif edir. Bu bir talə yazdı. Qurular olan bu sənətdə bir ata kimi mənim də nə köməkliyim dəyə bilərsə, mən cəndən başına kömək eləyə bilərəm. Əvvəldən də razı deyildim onun bu müsabiqədə iştirak etməyinə. Nə qədər olmasa ana ürəkdə qız uşağını harasa tək göndərməyə o qədər istəmirdim də daha doğrusu. İndi də getməyinə görə atası razılığı verir, amma mən hələ də razı deyiləm. Bilmirəm necə olacaq. Uğurlar. Səidə bacı, uğurlar. Səidə həyatda hər şeyə öz gücü ilə nail olmağa alışıb. O, heç kəsdən yardım gözləmir. Çox sadə və mehriban bir ailənin övladıdır. Ailəsini çox sevir və onlar üçün çox darıxır. Elə söhbətlər gəzir ki, biz güya bura tapşırıqla keçmişik. Elə bir şey yoxdur. Mən əminəm ki, bütün iştirakçılar, 12 finalçılar hamımız vokal imkanları ilə bura düşmüşük. Bakıda Səidə öz gücünə o qədər də inanmırdı. Gərgin məşq qrafikinə alışdıqdan sonra isə həm imkanlarına, həm də qabiliyyətinə inamı artdı. Heç nəyə fikir vermədən, o öz üzərində yorulmadan işləyir. Çünki Münsiflər heyətinin qərarının yalnız onun bacarığının səviyyəsindən asılı olduğuna inanır. Səncə sən səhnədə olarkən tamaşaçı nə görür? Sən üzünü əllərinlə bağlayırsan. Biraz sərbəst ol.
Mən evdə müsahibə verəndə əminliklə demişdim ki, mən üçüncü yeri qazanıb qayıdacağım vətənimə. Bura gələndən sonra tam başqa fikirdə oldum. Mən özümə güvəndim, özümə inandım. Burada çox professional müəllimlərim var. Vokal dərsi keçdim, xoreografiya dərsi keçdim. Və mən əminəm ki, mən birinci yeri layiq olacağım. She's so small and you can't. O çox balacadır və mən heç təsəvvür edə bilmirəm necə belə balaca qızdan belə bir səs çıxır. Amma onun əsas problemi odur ki, o tam olaraq beynində öz çıxışını formalaşdırmayıb. Bu 11 nəfərin içində mənə rəqib olan Günaydır. İstəməzdim o yarışmada qalsın. Çünki böyük rəqibimdir, səsi çox güclüdür onun. Mən çox istərdim ki, üçlükdə Kənan Qədimov, Cəbrayıl Rəsulov və mən qalım. Onun yaxşı potensialı var. Oxuyanda səsi hələ hər şey deyir. O, teneycələr oxşuyur. Mənə də elə gəlir ki, bir az açılışsa, hər kəs onu başqa cür gənc bir xanım ifaçı kimi qəbul edəcək. Bu həftə Vladaya ən çətin nömrə düşdü. Amma Vlada fikirləşir ki, nömrə nə qədər çətin olsa da, tamaşaçıya bax, o qədər də maraqlı olacaq. Vlada uzun illər Moskvada yaşayıb. Hüquqşünasdır. Bir müddət kinoda işləyib. Bakıya qayıtdıqdan sonra isə mahnı yazmağa başlayıb. Oxumaqdan başqa mən musiqi bəstələyirəm və sözləri özün yazıram. Yaxınlarının bircə istəyi var. Vlada nəhayət ki, nə ilə məşğul olmağına qərar versin. Və istərdilər ki, seçdiyi musiqi olsun. Baxmayaraq ki, onların fikrincə o yaxşı bir vəkil də ola bilərdi. Mən çox istəyirəm ki, Vlada bu layihədə iştirak edir, uğurlar ona. Yaş yarımda olardı da, mahnılar oxuyurdu. Biraz Vlada yaxşı qızdı, amma birazcə sporludur. Spora girişəndə öz dediyini deyir, əl çəkmir. Yəqin ki, bu peşəsindən irəli gələn bir şeydir. Arzusu, böyük səhnə şousunda qalib olmaq, yazdığı kitabı bitirmək və Avropa səviyyəsində zəngin bir ulduz olmaqdır. Amma lazım gələrsə, sevgisi üçün bütün bunlardan əl çəkməyə də hazırdır. Onun fikrincə, dünyada insan üçün ailəsindən qiymətli heç bir şey ola bilməz. Boş vaxtımda isə öz bacı uşaqlarımla oynamağı sevirəm və özüm üçün də belə böyük bir ailə istəyirəm. Məşqlərdə Vlada var gücü ilə çalışır. Bir an belə boş vaxtı yoxdur. Çox sağ ol. İlk dəfə səhnə quruluşum haqqında eşidəndə şokda idim. Gün ərzində 14 saat məşq edirəm. Məşqlərdən sonra çox yorğun olurum. Bütün bədənim ağrıyır. Amma mən yenə də öz məqsədimə doğru gedirəm. Gündəlik ağır məşqlərin öhdəsindən gəlməkdə ona güc verən bircə şey var. Sevgisi. Bu da sevdiyim insanın mənə olan hədiyyəsidir. Mən də əminəm ki, bu mənim təlismanım olaraq mənə uğur gətirəcək. Sənin hədiyyən həmişə yanındadır. Vlada həmişə istəklərinə asanlıqla nail olub və qələbəsinə də inanır. O, özünü bir çox sahədə ideal istedad hesab edir və həm münsiflərin, həm də tamaşaçıların qəlbini fəth edəcəyinə əmindir. Sən üzünü, gözlərini açıq saxlamalsan, yerə baxma, başını uca tut, biraz yavaşla. Həmişə öyrənmək arzusunda olan insanlar siyasındadır. Amma onun problemi ondadır ki, o səhnədə həmişə diqqət mərkəzində olmaq istəyir. Rəqqaslardan ayrı hərəkət etsə, yorğanı öz üzərinə çəksə, o uçuruma gedər. Qalib olaraq üçlükdə özünü Cəbrayılı və Aysel Babayevanı görürəm.
Kenan üçün yarım finala qatılmaq böyük bir hədiyədir. 12 nəfərin siyasına ikinci şansdan qatılan Kenan çox həyəcanlıdır ki, görəsən bu dəfə münsiflər heyətinin müsbət rəyini qazanmaq hasan da olacaq, yoxsa çətin? Kenan uşaqlıqdan cüdo idman növünə məşğul olurdu. Cüdo idman növü ilə bərabər o musiqi ilə də məşğul olmağa başladı. Və get-gedə dayısı Qazbek Əliyevin yolunu seçib və onun davamçısı oldu. Və musiqi ilə bərabər o idmana da meyri göstərirdi, gəldi məşğul olsun. Amma mən qadağan qoydum ona ki, onun bəs barmaqlarına görə olmaz idi məşğul olmaq. Atasının qadağasına baxmayaraq, Kenan idmanla məşğul olmaqdan əl çəkmədi. Bugün də müntəzəm olaraq idman zalına məşqlərə gedir. Amma musiqi onun həyatında əsas yer tutur. Müəllim üçün ən böyük uğur onun tələbəsinin uğurudur. Kenanın qəlbinin gözəlliyi onun səsində öz əksini tapmışdır. Bizim müsabiqənin nəticələrindən asılı olmayaraq, yaxınları Kenanı dəstəkləyir və hətta onlar üçün Kenan artıq həm qalib, həm də dünya şöhrətli ulduzdur. Mən Kenana və bu müsabiqədə iştirak edən bütün gənclərə uğurlar arzulayıram və inanıram Kenan qalib olacaq, çünki Kenan həmişə qalibdir. Sağ olsun dövlətimiz, bizim uşaqlarımıza kömək edir həmişə. Ana üçün evladı hər zaman zirvədədir. Mən evladıma uğurlar arzulayıram. Dualarım ondan əski olmasın. Kenan əminliklə deyir ki, o xoşbəxt insandır. Çünki ona görə xoşbəxtlik, bacardığın işlə məşğul ola bilməkdir. Mən belə hesab edirəm ki, hər bir insana istedad Allahdan verilir. Və mənim də payıma düşən istedad mənim musiqi sahəsində, yəni mənim səsimdir. Və mən inanıram ki, bu səsimi bu layihədə və bundan başqa bir çox layihələrdə lazımınca istifadə edəcəm. Sənin ideallığın yorucudur. Biraz emosional ol. Səhnə xarizmatik artistləri sevər. Mənim əhatəmdə olan insanlar bilirlər ki, mən xarakterizə sakit, mülayim və səbirli bir insanam. Lakin bu proyektə gəldiyim andan artıq fikirləşirəm ki, səhnədə daha çox temperamentli olmalıyam. Demirəm, vokalı, akademik oxumağı qırağa qoyacam, yox. Amma bundan sonra çalışacağım ki, bu layihədə enerjili, temperamentli bir insan olduğum çıxışlarımla hər bir iştirakçıdan çox fərqlənim. Kenan gərgin məşqləri sevir. Eyni zamanda pərdə arxası həyatında çətinliklərinin öhdəsindən cəsarətlə gəlir. Səhər məşqimiz ingilis dili ilə başlayır, daha sonra vokal, daha sonra isə dünya şöhrətli xoreoqrafların dərslərini alırıq və inanıram ki, bu mənim üçün böyük bir məktəb olacaq. Və artıq deyə bilərəm ki, artıq mən bu məktəbin bir şagirdiyəm. Baxmayaraq ki, Kenanın nişanlısı səbirsizliklə onun yolunu gözləyir, Kenan geri dönməyə tələsmir. O böyük səhnəyə həmişəlik gəlib. Aysel məşq bazasına gələn gündən özünü ulduz sayır. Uzun illər olan təcrübəsi arxada qaldı. Amma bu dəfə səhnəyə çıxmağa ona mane olan tərəflər belə ola bilər. Aysel mənim yaxın dostumdur. O, çox yaxşı insandır. Onun çox böyük ürəyi var. Çox səmimi bir qızdır. Gecə həyatının cəlbedici əyləncələri, rəfiqələr, dostlar, müxtəlif peşələr. Aysel bütün bunları səsyazma studiyalarındakı gündəlik gərgin məşqlərə, musiqi obrazının yaradılması üzərində gedən işə, çox sərt konsert qrafiklərinə dəyişməyə hazırdır. Avroviziya 2008-ə də qatılmışam və finala qədər çatmışam. Sadəcə bir gülünc, bir maraqlı hadisə baş vermişdi. Mən mahnı ifa edərkən, ingiliscə xarici mahnını, bir cümləni orada unutmuşam və ekspromt olaraq hansı bir sözü özümdən qoşmuşam və mənə gəldi ki, o təsir elədi ki, mən keçmədim növbəti mərhələyə. Aysel, dahi Azərbaycan bəstəkarı Qara Qarayevin nəslinin nümayəndəsidir. Bu səbəbdən onun bugün başqa seçimi yoxdur. Elə ona görə də bu görkəmli nəslin nümayəndəsi kimi ona böyük səhnədə yalnız bir şey lazımdır – qalibiyyət. Məqsədə doğru gedən bir qızdır və mən inanıram ki, o bu layihədə
öz məqsədini çatacaq və çox istərdim ki, Aysel layihənin sonunda Avropa ulduzu olsun. Çox güclü insanam. Qırağdan görsəndiyi kimi deyiləm. Çox çətinlikdə görmüşəm, həyatda çox xəyanət görmüşəm. Həyatın eniş yoxuşunda Aysəlin xarakteri möhkəmlənib. Onun fikrincə, çətinliklər irəli getmək üçün stimuldur. Mənim həyatımda bir nəfər, istədiyim bir şəxs olub ki, məni məhz səhnədə görüb və sevib qəbul edib. Amma belə alınıb ki, alınmayıb bizdən. O mənə axırda deyib ki, sən ümumiyyətlə heç vaxt oxuya bilməmsən və səhnə nədir, səhnə deyil və yəni ki, sən səhnə adamı deyilsən bir sözlə. Ya, bu mənim beynimdə çox həqiqə olunub və bu mənə kömək olub həyatımda. Aysel özünə qiymət verməyi bacarır və iddialı olduğunu da gizlətmir. O əmindir ki, artıq ilk konsertdə münsifləri heyrətə salacaq və liderlik mövqeyinə çıxacaq. Rəqibim yoxdur, amma favoritlərim var. Favoritlərimdən biri Cəbrail. İkinci məsələn məndən, Valeriya ilə yəni, yaxşı münasibətdəyim, tanışam onun sənəti ilə xoşuma gəlir. Amma daha çox Vlada. Yəni, niyə görə? Çünki o biraz mənə yaxındır, o da biraz drive mahnılarından xoşu gəlir və belə stilistikada mahnılar seçir. Məşqlərin ilk günündən etibarən Aysel bütün bacarığını 100% səfərbər edib, gərgin çalışaraq əmindir ki, onun konsert nömrəsi ən parlaq nömrə olacaq. Amma onu daha bir sınaq gözləyirdi. Doğrudan pis vaxtda xəstələnmişəm. Bax, bugünlük kifayətdir. Çünki sənin boğazın çox ağrıyır. Mən fikirləşirəm ki, bizə daha oxumaq lazım deyil. Yaxşı, bugünlük yetərlidir. Bizə tabu. Həkimlər Aysələ ən azından 7 gün oxumağı qadağan etdilər. Əks halda o ümumiyyətlə səsini itirə bilərdi. Boğazımla burnum, nəfəs yollarını ümumiyyətlə işləmir. Bilmirəm nə olacaq, doğrudan bilmirəm. Amma inşallah ki, Allah kömək olar mənə, xəstəlik mənə mani olmaz. Çünki orada rəqslər olacaq, möhtəşəm şov olacaq. İstərsəniz, hər iştirakçı özünü yaxşı tərəfdən göstərməlidir. İndi nə edəcəksin? Heç bilmirəm. Başdan ayağa məndə rəqslərdir. Və orada nəfəs almam, mən bilmirəm. Yə, burnum, bütün nəfəs yollarım işləmir mənim. Mən bilmirəm necə oxuyacaq, necə rəqs edəcəm. O artıq özünü diva sayır. Hələ hamıya deyir ki, boğazım ağrıyır. Oxuya bilmirəm. Nə olsun? Sən müğənnisən. 10 min nəfərlik konsertə gəlmisən. Bağışlayın, mənim boğazım ağrır. Gəlin konserti sabah edək. Deyə bilmərsən ki, hər halda sən oxumalısan. Hüseynin böyük səhnəyə gəlməsinin səbəbi xəstə atasına sevincli anlar yaşatmaq idi. Hal-hazırda isə Hüseyn finala qalmamağı barədə düşünməyə belə qorxur. Onun ən böyük arzusu atasına bu anları daha çox yaşatmaqdır. Mən də dostlarımla çox vaxt keçirməyi sevirəm. Onlar da mənim kimi demək olar ki, hamısı incəsənət adamlarıdır. Və bizim hobimiz, öz professional sənətimizlə demək olar ki, bağlıdır. Çox xoşlayırıq. Asidə vaxtlarında bir yerdə yığışıb nəsə təzə bir mahnılar ifa etmək, nəsə bir təzə bir mahnılar öyrənmək. O, peşəkar aktyordur. İdmanla məşğul olur. Səyahət etməyi sevir. Onu və bütün ailəsini narahat edən isə yeganə bir şey var. Hüseyni böyük səhnələrdə görmək istəyən atasının ağır xəstəliyi. Hüseynə uğurlar diləyirəm. Mən çox istərdim ki, Hüseynin atası da burada bizimlə olsun. Amma o biraz xəstə olduğuna görə bir gün bizim yanımızda yoxdur. Ürəyi bizimləndir. Hüseynin atası da Hüseynin uğurlarını gözləyir. Gözü yoldadır. O ümid edir ki, Hüseyn bu müsabiqədə qalib olacaq. Görəsən, Tali Azərbaycan bluzunun yeni potensial ulduzunun üzünə güləcəkmi? Bunu
tezliklə biləcəyik. Biz ona uğurlar arzu edirik. Əlbəttə ki, uğurlar arzu edirik və fikirləşirik ki, birinci yeri tutub qayıdar bizim ölkəmizə. İnşallah. Hüseyn üçün elə bir an yetişib ki, o nəyə qadir olduğunu bütün yaxınlarına, doğmalarına göstərməlidir. Mən inanıram ki, bu layihə mənim üçün bir tramplin rolu oynayacaq və mən öz sənətimi, mahnılarımı, öz ifamı böyük kütlə qarşısına çıxardacağam. Oxuyanda çalış bir notu saxlayasan, yəni eyni səslə oxumalısan. Oğlaq bürcü altında anadan olmuşam və bildiyiniz kimi mən bu bürcün altında doğulan insanlar həmişə hansı nailiyyətləri əldə etmək istəyir və həmişə rəqabət aparırlar. Çoxları deyir ki, əsas qələbə deyir, əsas iştirakdır, amma mən bu yaşına gəlib çatmışam və öz təcrübəmə əsasən deyirəm ki, bu yalan sözdür. Mənə elə gəlir ki, ən vacib ələm qələbədir və bu qələbəni də qazanmalıyım. Onda ən çox xoşladığım cəhət odur ki, oynamağa çalışmır. O biraz tərəddüd edir ki, səhnədə tam açılsa bilməyəcək. Amma onun heç ağlına da gəlmir ki, onda hər şey təbii alınır. Hər şey içdən gəlir, avtomatik olaraq. Amma bəzi adamlar da var ki, layihə ilə başlamayıb oxumamış, özlərini ulduz kimi aparırlar. Onları demək istəyirdim ki, sadəcə tələsməyik və qarşıdan gələn konserti gözləyik. Növbəti iştirakçımız Tom Rizdir. Hətta super kastingdə o münsiflər heyətinin müsbət enerjisi ilə ələ aldı. Bax, burada rəqs bazasında da müəllimləri ondan çox razıdırlar. Amma nə üçünsə balaca şirin Tom Riz fikirləşir ki, heç kim ona ciddi yanaşmır. Ailədəkilər kiçik yaşlarından Tom Riz'in yaradıcılığa meylini görürdülər. Səhərdən axşama qədər plastilin və rəylərlə oynayırdı. Bir də bütün günü mahnı oxuyardı. Tom Riz'in bacısı olaraq bunu deyə bilərəm ki, çox məqsədi yönlü bir insandır. Yəni, ağlına bir fikir taxtısa, bir fikir oldusa, mütləq o məqsədə çatmaq istəyir. Aktiv birisidir, bir yerdə otura bilmir, həmişə bir neçə əşyadan yapışır, bir neçə proyektdən yapışır. Bir də ki, bütün gün mahnı oxuyur evdə, bütün beynimizi çürüdür. Bugün Tom Riz bir yol ayrıcındadır. Bir tərəfdə rəssamlıq koleci, digər tərəfdə vokal dərsləri. Oxumaqdan başqa aktiv şəkildə rəssamlıqla məşğulam və hələ də bir qərara gəlməmişəm, musiqi yoxsa rəssamlıq. Tom Riz çox danışan insandır. Demək olar ki, bizim bütün dostlarla baş beynini aparıb və əgər o bütün ölkədə hamının baş beynini aparsa, məncə çox gözəl olacaq. Tom Riz'in yaxınları deyir ki, bu cür istedad üçün hər yerdə yaşıl işıq yanır. Kreativ, etibarlı, çox şən, maraqlı. Pozitiv, səskili. Tom Riz bizim şovunun ən gənc iştirakçısıdır. Bununla belə, digərlərinin onu özlərinə rəqib qəbul etməməsi qətiyyən onu narahat etmir. O, öz imkanlarını yaxşı bilir. Yaratdığım obrazla mənə ciddi yanaşmayanlara belə deyərdim, sözüm budur ki, mənim fikrimcə Justin Bieber-dir, ona da çox da ciddi yanaşmalar ki, Justin Bieber kimdir o falan filan. Yəni, Justin Bieber çox güclü pozisiya tutub mənim fikrimcə və ən azı məqsəd onun pozisiyasıdır, ən azı yəni. Tom Riz-lə ilk tanışlıqda şıltaq və dəcəl bir qız təəssüratı yaranır. Amma əslində o, dərin mənəviyyat adamdır, ibadət edir. İstedadını Allahın ona bir hədiyyəsi kimi qəbul edir və daha da mükəmməl olmağa çalışır. İndi mən elə düşünmürəm, düzdür. Səslər çox düzdür, yəni səslərə söz ala bilmək. Amma mən də heç də geridə qalmıram.
Mənim də hər özünə görə. Səs barədə güclü mənim fikrimcə Səidədir. Oğlanlardan hamısının səsi yaxşıdır. O çox əsəbidir. O hesab etməməlidir ki, o yaxşı müğənnidir. Məncə o fikirləşir ki, heç kəs onu rəqib saymır. Bu onu uçuruma aparır. Əslində hamı ilə münasibətim eynidir. Oğlanlı qızdır, fərqi yoxdur. Amma qruplaşma deməzdim. Qəti deyənlər var ki, mən keçəcəm. Mənim fikrimcə bu belə deyil. Hər şey yarım finalda görsənəcək. Yəni indidən nəsə deməyin mənası yoxdur. Böyük səhnənin yeganə rok ifaçısı Aysel axıracan dəqiq bilmirdi ki, onu böyük səhnəyə buraxacaqlar, yoxsa yox. Alicənab əri, balaca uşağı və ciddi valideynləri. Bəs şov biznes hara? Nəzərə alsaq ki, Aysel Nərimanova evdə 2 yaşlı oğlunu qoyub, bizim kastinglərə qatılıb. Bunu həqiqətən də çox cəsarətli bir addım hesab etmək olar. Aysel'in səsinə güvənib bu addımı atdıq. Gəncliyində Aysel musiqi məktəbində xorda solist kimi oxuyub. Lakin ailə ənənələri gənc müğənniyə böyük səhnəyə çıxmaq imkanı verməyib. Valideynləri ona nə Fransaya, nə İtaliyaya qastrola getməyə icazə verməyiblər. İstəyərdim gəlsin çıxışa, çünki çox gözəl səsi var. Amma üst tərəflərdə biraz düzdür, elə şey qoymurlar. Amma mən özüm... Necə deyirlər, istəyirəm ki, Aysel'in səsi itib atmasın, o mənim ürsənamına yol vermir. Baxmayaraq ki, Aysel bugün artıq özü də anadır, ailəsi var, amma yenə də ailənin yaşlılarının onun gələcək taleyinə təsiri az deyil. O, həyat yoldaşının valideynlərinin onun bu şovda iştirakına nə deyəcəklərindən narahatdır. Başqa uğurlar çalışacaq üçün deyir ki, düzə geçsin deyirəm, yəni bu evdə tam məsələtləşməmişəm, məsələtləşib bu addım atacaq. Amma xoşbəxtlikdən artıq narahatlığa səbəb yoxdur. Ailəsi bizim bu masallı rok ifaçımıza nəinki böyük səhnəyə vəsiqə verib, həm də ona ən böyük dəstəkdilər. Mən Azərbaycandan gəlmişəm bura, körpə uşağımı qoyub gəlmişəm və dərslərdə də tam özümü dərsə verə bilmirəm, çünki çox vaxt elə uşağımı düşünürəm. Amma çox sıxı qrafik olduğuna görə, tam gecə ki gəlir, bütövlüyü də uşağımı beynimdən prosto ata bilmirəm, elə anam ki, uşağımı fikirləşirəm. Aysel uzun illərdir ki, vokal ifaçılığı ilə məşğuldur. Amma səhnə plastikasına, səhnə davranışına demək olar ki, heç vaxt diqqət yetirməyib. Hər tərəfli konsert ifaçılığı onun üçün tamamilə yeni bir təcrübədir. Amma belə görünür ki, bu o qədər də asan olmayacaq. Bu birinci müsabiqədir ki, mən iştirak edirəm və bu qalaq ki, musiqi aləmindən mənim üçün çox fərqlidir, çox çətindir. Çox maraqlı vokal dərslərimiz keçir, çox fərqli. İngilis dili, xoreografiya, hər şey mənə maraqlı gəlir və inşallah hamısının nöqtəsindən gəlir və qəşəng bir şov olar. Aysel daha təcrübəli həmkarlarının uğurlarını gördükcə, sanki onun özünə əminlik azalır. Uşaqların hamısı yaxşıdır, hamısı güclüdür. Ola bilsin, kimisə obda çoxdur, kimisə obda azdır. Bilmirəm, qızlardan çox yaxşı vladıdır. Ola bilsin, o rəqib oldu, amma məncə hamısı yaxşıdır. Aysel səhnədə ifasını lazımi səviyyədə təqdim etsin deyə, şovunun quruluşçuları onun üçün fərdi səhnə ustalığı dərsləri təşkil ediblər. Bir balaca məşq edək səninlə, biz dairə şəkilində hərəkət edəcəyik. Sən də çalış bizlə olan göz əlaqəni itirmə. Amma bütün bunlar bizim iştirakçımızı hər tərəfli gözəl bir müğənniyə çevirmək üçün bəs edəcəkmi? Bunu tezliklə biləcəyik. Bizə lazımdır ki, sən öz hərəkətlərinə də fikir verəsən. Oxuyanda unutma ki, tamaşaçı həmişə qarşındadır.
çalış oxuduğun mahnıdan drive alasan. Əllərini, ayaqlarını hərəkətə gətir, bədənə sahib çıxmağı öyrən. Kim inanardı ki, sakit Elvin bu qədər qadınlara qarşı diqqətli olacaq. Kimisinin əlindən öpür, kimisi üçün qapı açır, kimisinə komplimentlər deyir. Həmçini də vaxt tapır məşqlər eləməyə. Elvin Babaşovun maraq dairəsi təkcə musiqi ilə bitmir. O çox şeylə maraqlanır. Futbol, voleybol, basketbol, intellektual oyunlar. Bir çox universitet brain ringlərin qalibi, eləcə də dəfələrlə siyasi debatların iştirakçısı olub. Mən uşaqlıqdan musiqini çox sevirəm. Balaca yaşlarımdan Müslüm Ağamayeva, Rəşid Deputova qulaq asaraq bölmüşəm. Və valideynlərim bu istedadı məndə görməmişdilər. Ona görə də iqtisadçı kimi necə belə təhsil aldım. Böyük səhnə layihəsinə iştirakçı kimi gəldim və seçildim və ümid edirəm ki, uğur qazanacağım. Mən belə hesab edirəm ki, onun səs tembri digər iştirakçıların səs tembrindən fərqlidir və inanıram ki, münsiflər ədalətli seçim edəcəklər. Elvinin başı məşqlərə nə qədər qarışsa da, ətrafındakı qızları da nəzərdən qaçırmır. Lahiyyədəki iştirakçıların arasında qızlar daha çoxdur. Elvin də çalışır ki, onların hər birinə qayğı və diqqət göstərsin. İndi ola bilsin ki, hər yerdə söhbətlər gəzir. İndi deyilib ki, mən babnikəm. Mən babnik olmasam da, yaxşı psixiatr, yəni psixoloji cəhətdən insanları yoxlaya bilirəm. Digər iştirakçılar məndən böyük xanımları götürəndə, yaşımı biləndən sonra belə deyərdim ki, uşaq kimi adamı baxırlar da, yəni tam biraz başqa gözlə baxırlar. Ona görə yoxlamaq istəyirdim sadəcə. Görünən budur ki, Elvin bu şovda təkcə qalib gəlmək yox. Deyəsən, həm də həyatının sevgisini tapmaq arzusundadır. Qız dostum, məsəl üçün, sosial şəbəkələrdə çoxdur ki, hansı ki, yazırlar. Bu verilişdə isə ola bilsin, hələ veriliş qabaqdadır, görək də kimlə dostlaşa bilərik. Amma Elvinin qızlara olan zərif diqqəti bununla da bitir. O, şovdakı qızların heç birini finalda özünə potensial rəqib kimi görmür. Çox insanlar var ki, istərdi ki, rəqibi çox güclü olmasın, ancaq mən tam fərqli istərdim ki, çox güclü rəqiblərim olsun. Yəni, finala gözəl final keçsin, üç güclü rəqib arasında. Mən üç dənə oğlan istəyərdim rəqib olsunlar. Onlardan biri Cəbrail olsun rəqibim. O, öz təqdimatına biraz kritik yanaşmalıdır. Çünki onda olan istedad yetərli deyil. O, öz aləmində özünü diva sayır. O, fikirləşməməlidir ki, o yüksəkdədir. O, hələ çox məşq eləməlidir. Baxmayaraq ki, Nigar təcrübəli vokalistkadır, amma çox həyəcanlıdır və çox da qorxur. Müəllimlər onun səsini, vokalını deyişib, başqa cürünə otuzdurmaq istəyirlər. Uşaqkən Nigar piyanoçu olmaq arzusunda idi. Amma müəllimləri təsadüfən aşkar etdilər ki, onun gözəl səsi, vokal istedadı var. Və o vaxtdan Nigar oxumağı seçdi. İndi o, Bakı Konservatoriyasının 3-cü kursunda xalq artisti Xuraman Qasımovanın vokal sinfində təhsil alır. Nigar çox istedadlı qızdır, çox çalışqandır. Onun gələcəyi hələ irəlidədir və deyə bilərəm ki, o çox şey nail ola bilər. Nigar dinləyicilərinə musiqinin zərif, ecazkar aləmini öz hiss etdiyi kimi çatdırmaq arzusundadır. O inanır ki,
bizim müsabiqədə öz yaradıcılıq imkanlarını açmaq üçün ona verilən iki qat şansdır. Böyük səhnə mənim həyatımda böyük bir şansdır. Qalib gəlsəm, böyük səhnəyə görə çox şeydən vazgeçə bilərəm. Bir gündə Nigarın həyatında iki yadda qalan mühüm bir hadisə baş verdi. O, həm vokal üzrə imtihanından uğurla çıxdı, həm də böyük səhnənin super seçim turundan. Hər saniyənin belə hökmü olduğunu bilən Nigar, kastingdə çıxış edərkən şounun qalibi olmaq uğrunda mübarizəyə qoşulacağını belə təsəvvür edə bilməzdi. Kastingə qatılanda çox da inanmırdım ki, keçəcəm. Lakin super kastingə şans verildikdə fikirləşdim ki, özümü doğrultmalıyam bu şansda, göstərməliyəm. Bəlkə də göstərdiyimi üçün mən buradayam bugün. Kim məşhur və zəngin olmaq istəməz? Ən tanınmış opera teatrlarının, filarmoniyaların, konsert salonlarının səhnələri, milyonlarla pərəstişkarlar, böyük stadionlar, bunların qarşısında başqa bir şey sönük görünür. Bu şov tam da mənim profilim deyil, düzün desəm. Çünki daha çox akademik vokalla məşğul idim. Lakin mən deməzdim ki, bu mənim mənfi cəhətimdir. Üstün cəhətimdir. Çünki çox iştirakçılara bu, məhz bu çatışmır. Məndə isə bu var. Əllərlə olan hərəkətlər çox qəşəng idi. Doğrudan da qəşəng idi. Amma çalış bir az çox bax. Yaxşı, barabanla olan momentlərdə də bir az hərəkətli ol. Bəli dostlar, bu həftəlik bu qədər. Amma inanın mənə, gələn həftə daha maraqlı, daha fərqli olacaq. Tezliklə hamı biləcək. Söndür kameranı. Söndür də kameranı.